Əskəriyə gedib nə qədər dedim ki, bala səni göndərim, dedi ki, yox, mən istəyirəm gedib şəhid olum. O nə deyən sözü, dedi ki, mən istəyirəm sən yaxşı yaşa. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Dəyərli şəhid ömrünü izləyən hörmətli tamaşaçılarımız, bu günlərim şəhid ömrü verilişində şəhid qardaşımız, 18 yaşlı şəhid qardaşımız, şəhid Ruslan İdrisovun məzarının böyründəyik. 44 günlük müharibəyə 18 yaşlı gənc qardaşımız adını qızıl hərflərlə yazdırdı. Uca Allahımızdan Ruslan qardaşımız başda olmaqla bütün şəhidlərimizə rəhmət diləyir. Məkanlarının ali, yerlərinin cənnət olmasını Uca Allahdan arzu edir. Yaxınlarına bol-bol səbir ehsan edirik. Taleyin həyatdan qopardı səni. Zülmət tez dolandı başına qardaş, zamansız gör necə aparır səni. Ölüm də baxmadı yaşına qardaş. Allah rəhmət eyləsin əziz qardaşımız. İlahi əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Ruslan Azərbaycanın hüdudlarından kənarda anadan olub da, elə? Bəli, bəli. Ukraynanın Odessa şəhərində olub. 3 yaşına kimi oralarda olub. Sonra köçüb gəlmişik 2007-də. Elə rayonda 1-ci sinifdən ora gedibdi. Rus məktəbində 3 saylı. Elə Leyla müəllimi məndən çox yaxşı bilir onun xarakterin hamısını. Elə ən çox müəllimləri yaxşı bilir məndən çox. Yəni qürbət onun üçün heç vaxt cənnət olmayıb. Həmişə vətən üçün can atır. Bəli, həmişə. Bir dəfə qayıdıb getmək istədim, yalvardı ki, mama, mən getmək istəmirəm. Mən bura, mən Azərbaycanda qalmaq istəyirəm. Çoxsu da ona görə. Elə sərhəddə qalanda keçə bilmirdi. Dedi, Ruslan, uşaqlar qayıdaq. Dedik, yox mama, biz Azərbaycana qayıtmaq istəyirik. Ora bizim xoşumuza gəlir. Elə olub, elə onların sözünə qayıdıb gəldim. Qayıtmadılar, istəmirəm. Buranın xoşlarına gəldi, elə burada da qaldıq. Ruslanın döyüşə getdiyi, müharibəyə atıldığı günü necə xatırlayırsınız? Sentyabrın 21-i danışdı. Dedim ki, Ruslan, orada atışma səsləri belə televizordan göstərdi. Dedim, ama qorxma heç nədən. Yanına gedəcəkdim, elə bir iki günə. Bir gün sabah, nə bilim, 27-si başladı, 21-i danışdıq sentyabrda. Dedi ki, mama, hər şey yaxşıdır, yaxşı baxırlar, hər şey öz qaydasındadır. Dedi, heç nədən qorxma. Dedim ki, mən gəlmək istəyirəm. Dedi, gəl, bilmirsənsə, mama, dedi, narahat olma. Elə özüm gələcəm yanvarda opuskaya. Kəş, sözündə qulaq asmayıdım, gedəydim. Gecə gördüm, üstümə bomba atılıb. Da, bacılarıma zəng elədim ki, uşaq yoxdur. Dedilər ki, yox. Uşaq olmaz heç nə. Dedim ki, yox da mən yuxuda gördüm üstümə bomba atılır. Elə bir rəymə damdı. Dedim, uşaq yoxdur. Bütün şəhidlər aparırdı sentyabr, oktyabr başından dedim. Qaça-qaça gedirdim ağlayırdı. Dedim, mənim uşağım körpə dedim, o heç gəlməyəcək. Heç kəs inanmır. Elə də oldu elə sentyabrda. Dedilər, oktyabrın biri şəhid olubdu. Quran kitabı almaq istəyirəm, Quran kitabı almasın. Dedim ki, evimizi qaytarsınlar, dedim, icraya gedirəm Səbuhu Arif Məlmiyyəni. Qaytarsınlar, dedim, onda alarıq, dedim, Ruslan, öz evimizə qayıdaq. Elə öz evimizə qayıdaq. Bir il keçmişdi ki, uşaq aparıb, şəhər özü gəlmədi, Quran arzusu gəldi, Quran kitabı gəldi. Özümü aparıb yola saldım, avtobusa mindirdim. Dedi ki, əgər adalınca gəlsən, dedi, ağlasan dedi, gəlmə, bax, qapıdan köylə çıxma dedi. Ağlamasan dedi, gəl məni ötür. Mən də sözümü tutdum, ağlamadım.
Azərbaycanın şəhidi, hamımızın oğlumuz, şəhidimiz. Yəni anasını çox sevib. Elə anasını çox sevdiyindən də vətənini çox sevib. Bir şey maraqlıdır ki, 8 mart Qadınlar Bayramında əsasən sizə nə hədiyyə eləyərdi? Olsa, pul həmişə məndən gizli pul yığardı, nəsə alardı. Alma bilməsə gəzərdi, bağları, bağçaları, gül dəstəsi bağlayıb gətiribsə hər səhər mənə verərdi. Malı sənə gətirmişəm. Bu 8 martda da yığıb öz güllərini qoymuşam. Nəvruz bayramı çox istəyərdi. Əsas Nəvruz bayramı rayonda sinif yoldaşlarına gəzərdi. Gecə durub onu axtarardım. Alcan deyərdim, amma tapa bilmirdim. Deyirdim, mən balamdırsa mən tapacam. Harada varsa gedib orada üstünə çıxırdım Allah qədər. Deyirdim, amma hara gecə də çıxsam sən məni tapırsan deyirəm sən. Nə bir iynə gəlirəm deyirəm bala sən. Çox istəyərdi papaq atmaq. Elə hamı onu çox istəyərdi. Rayonun cəmaatı, böyükdən balaca, kimi sorsan hamı onu tanıyır. Böyük qardaşım icazə verindik, mən niyə ona icazə versin, dedim sən hələ balacasın, dedim əskər get gəl uslan, sonra sənə ürəyin istəyir, hara istəyir buraxacam, gedərsən, işləyərsən. Bir dəfə işləməyə getdi, qoymadım, bir gün, ikinci gün dedim ki, getmə, dedim hələ sənə yaşın döl, dedim 18 yaşın tamam olsun, əskər get gəl, sonra işləyərsən. Hazırda vətənimizin oğlu, müqəddəs şəhid adının daşıyıcısı Ruslan İdrisovun fotoları əhatə eləyir. Yəni, müqəddəs Azərbaycan bayrağı var. Bax, bu əhatədə bir şəhid anası olaraq siz hansı hissləri keçirirsiniz və üst tutub tamaşaçılarımıza nə demək istərdiniz? Allah heç kəsə müharibəni göstərməsin. Əskərləri Allah qorusun. Heç kəsə bu halbə kismət olmasın. Onu da dediyim ki, mən yanan kimi, biz yanan kimi, heç kəs daha yanmasın. Bütün cavanları Allah qorusun. Buradan biz tuturam icra hakimlərinə çox sağ olsunlar. Səbuhu müəllim başda olmaqla Arif müəllim. Bütün kənd sovetimiz, İbrahim müəllim, oranın işçilərinə, bələdiyyənin Allah hamına kömək olsun. Onların köməkliyinə biz bura qayıtmışıq. Pastiyanı gəlir, yoxlayır hamı, zəngləşirlər. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun, İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Mən dayı kimi yox, mən öz babam kimi bilmişəm həmişə. Yəni, ata öz balasını nətər tanıyırsam, mən o uşağı elə tanımışam. Yəni, çox fəxir edirəm ki, mənim elə bir baca olmalıdır. Yəni, olub deyəni, olub yox, var. Ölənə kimi də qəlbimizdədir. Yəni, heç vaxt unutmaq da mümkün olan bir şeydir, öyle. Yəni, onun kimi evlad, mən yəni, belə deyirəm, deyərdim ki, hər bir valideynə eləsə bir evlad arzulayardım. Yəni ki, şəhid kimi yox, yəni onun kimi bir yiğid o, yiğid evlad olsun. Uşaq olub da, uşaq kimi həmişə xatırlamıq, amma yəni mən şəkil, hansı bir şəkil olur olsun, şəkilinə baxanda elə bir ki, elə bir gözümün qabağındadır, həmişə gözümün qabağındadır, yəni hansı bir şəkilinə baxsan, çox, çox nətər deməyəsə, yəni mən açıqlaya da bilmirəm, çox çətinlik çəkirəm, həqiqdə çox çətinlik çəkirəm, yoxluğu biz göğə, eşitmişdik ki, əsirdir. Gör, bizim arxası ilə gedəsiydik.
Eşitdik ki, bəs əsirdi. Sonra hazırlaşırdıq ki, yan axtarışa gedək, axtarmağa gedək. Həmən hələ söhbət, oturub söhbət edirdik. Qardaşım gildə oturmuşduq. Hələ axşam saat 8-in yarısı xəbər gəldi. Biz, yəni, şad xəbər gəldirdik. Belə xəbər gəldi ki, bəs uşağın dalınca getmək lazımdır. Elə bir qollarım qırıldı. Ruslan, yəni mən uşaqlıqdan, yəni bir yerdə böyüdüyümüz uşaq idi o. Mən uşaq olanda, yəni bizim həyətdə, bizim məhəllədə, bizim tərəfdə belə deyək, 2-3 dənə uşaq var idi, yəni qonşu idi, çox uzaq idi. Yəni Ruslan gir, Alcan gir, qardaşı gir, gələndə mən sevindim ki, yəni oynamağa uşaq oldu, belə deyək, uşaq ağlındaydıq biz. Yəni uşaqlıqdan bir yerdə böyümüşük, bir yerdə dalaşmışıq, bir yerdə məsələn harasa getmişik, həmişə bir yerdə danlanmışıq. Nə yaxşı və yaxud da pis hərəkətimiz olsa, hamısı bir yerdə olubdur. Yəni, o rayona kirayə köçəndə, yəni, ikimiz də pis olmuşduq. Yəni, hələ də bizim əlaqəmiz olurdu. Məsələn, bir kətdən bir özü gəlirdi. Yəni, uşaqlıqda onunla biz bir yerdə qaldığımıza görə, evimin şəraiti sonra düzəldiyindən sonra, yəni, kravat olduğuna, yəni, artıq kravat o yüzbə, o vaxtı ayaq əl yatırdıq da, yəni, bir kravatda yatırdıq. Yəni, o böyüyəndən sonra nə qədər böyük olsa da gəlib mənlə yatardı. Deyirdi ki, mən belə yatmaq istəyirəm da. Evdəkilər də anlayardı ki, var da yer, gəlsən burada yer salım istəmirdi. Yəni, həmişə mənlə yatırdı. Yəni, uşaqlığımız nə təb bir yerdə olsa, böyüklüğümüz də bir yerdə oldu. Əsgər getməyim yadıma düşür. Yəni, axırıncı gün çox pis idi. Yəni, nasiləyəniz yox idi, belə deyək. Oturmuşdu burada divanda. Nəsə fikir əşirdi. Anasından demişdi ki, mən şəhid olacağam. Heç insan qəbullana bilmir. Yəni başqa. Bax yadımdadır, biz uşaq vaxtı bizdə bir tavlar var idi, uzun. Yəni onun qıraqları bağlanmamışdı o vaxt. Havası da bağlanıb. Orda qarşıqa yuvasını dağılanda əlimizdə belə çubuqlar var idi. Gəldi. Çubuqla belə başıma vurmaq istəyəndə əlimi belə qabağıma çəkdim. Yəni barmağımı qırdı. İnsan nə qədər istəyir ki, bütün barmaqlar bu qırsın. Yenə qayıtsın. Alçağaçlar var, indi alçağac kəsilib. Yəni, hələ də o alçağac kəsilmiş alçağacını görəndə yəni, uşaqlığım yadı düşürdü ondan. Yəni, insan deyir ki, sırf o ağacı bəlkə kəsməzdim mən. Amma yəni, vaxt kəsilib də, yəni, kim nə bilərdi ki? Amma indi olsaydı, məsələn, o ağacı mən kəsdirməzdim. Yəni, sırf orada çürməyinə qoyardım, kəsdirməzdim. Sizə bir dayı oğlu kimi hansısa yadigar verməyib, məsələn, nəyləsə bağlı, saxladığınız bir yadigarı, nəsə belə bir şey yoxdur? Yox, elə bir şey yox idi. Yəni, taxdığı və yaxud da oynaxdığı pastiyan elə bir şey qalmamışdı məndə. Yəni, bir yadigar, məsələn, ondan uşaqlığım qaldı mənim. Məktəb aparıb gətirərdi, bir yer oxuyurduq. Nə söz atsalar, həmişə məni qoruyardı, yıxılsam məni qaldırardı. Heç vaxt söz deməyə qoymasın. Ruslan həmişə şən uşaq olubdu. Kim yola gedirdi, oynayardı. Heç vaxt yəni sakit olmağı, belə sakit oturmağı, dinc durmağı sevməzdi. Ancaq oynamaq, kimdənsə əylənmək də belə şeylər çox xoşlayardı. Yəni uşaqlığını belə deyək də, uşaq kimi yaşamağı sevərdi. Yəni oturub kimdənsə danışın, kin, zad yox idi. Ancaq yəni kiməsə kömək eləsin, gedərdi nəsə. Özünə nəsə düzəldərdi, nə bilim, bağda. Day oğlum demişkən, yəni kiməsə nəsə yuva düzəldərdi, nəsə özündən qoşub bağda nəsə tapıb gətirərdi, heyvan, zad, belə şeylərlə çox maraqı var idi. Yaşda ondan böyüsün.
Bəli, aramızda 5 yaş var. Yəni az fərq deyil. Yəni indi uşaqlar arasında, evlatlar arasında təbii ki mübahisələr düşür də. Ən çox onunla mübahisəniz nə üstündə düşərdi heç? Yox hatırlamıram. Elə mübahisə çox şeylərdə olurdu. Yəni belə ancaq belə dalaşırdıq düzdür. Elə məsəl üçün deyə o elə mən nəsə o nəsə düzəldərdi. Mən deyirdim belə deyil də bunu biraz belə eləyək. Yox deyirdim. Mən belə istəyirəm. Belə olanda yaxşı olur. Belə şeylərdə çox dava eləyirdik. Dalaşırdıq amma sonra yəni nəsə bir şey fikirləşirdi. Düzdür, axırda həmişə mənim dediyimlə razılaşardı, amma ki belə də sevirdi o da. Nəsə yaratmağı sevirdi, çox sevirdi. Bu 8 mart qadınlar bayramı olur da, yəni bu həm anaların bayramıdır, həm bacıların bayramıdır. O gündə sizə nə hədiyyə eləyərdi mərhum? Gül. Mən çox gül hədiyyə edirdim. Hansı gül? İndi güllər var da, qızıl gül gümü, yəni hansı gül, yəni onun zövqü necə idi, onu soruşmaq istəyirəm. Bağlanmış və qızıl gül hədiyyə edərdi. 2 dənə bir anıma gətirmişdi, bir də mənə. Biz zəcik düzəldərdi, yəni bayrəsi şeylər, nəsə düzəldirdi, verirdi. Axırıncı dəfə elə burada olmuşuq. Buradaydıq. Əsker gidəndə elə burada. Siz onun şəhid olma xəbərini necə eşitdiniz, nə hisslər keçirdiniz o zaman? Eşidəndə birinci dedilər ki, itmişdi, yəni tapılmırdı. Ondan sonra dedilər ki, şəhid olubdu. Sizə inanmamışdım. Ondan sonra... Ruslan deyəndə o bizim öz qucağımızda böyüyən uşaq idi. Yəni, mənim bacılarımın, qardaşlarımın sələmətini onlar böyüyüb, valla. Onların heç birinin əziyyətini itirmək olmaz. Gəlirdi, 5 dəqiqə dayanmırdı. Deyirdi, mən çıx da, çıx Ruslan, bir çay içib gedərsin. Yox, mama çağırır məni. Yox, mama çağırır xala, oturmuram, mama çağırır. Ay, baba, gəl bir çay iç, sonra gedərsin. Allah qədər oturmurdu. 5 dəqiqə oturmur, yox, mama təhdid edirəm. Mama təhdid edirəm. Sonra sabah əskər gedir deyəndə biz yığıldıq bura. Axşam bir şey intizad elədik, bir şey şirniyyət xoşlayan idi. Dedim ki, getdik biz. Bu anası apardı, ötürdü. Səhər zəng elədim buna. Özdə axşamdan da şey qoymuşdu, barıt qoxlu şey vardı. Axşamdan da statusları onu qoymuşdu. Dedim, bu nədir sən qoymuşsan? Dedi, xala, əskər gedirəm, da mən kişi olub gələcəm. Dedim, hindi əskərlərə yaxşı baxırlar, ey Ruslan. Allaha dedim, kef içində olacaqsan, ay belə yemək, içmək. Xala, gedirəm. Dedim, get canbala, Allah qorusun səni. Şəhidin şahidi Allah, son mənzili isə uyuduğu vətən torpağıdır. Bu mənzilin qapısını döyüb, şəhidin ruhunu şad etmək ayaqlarımızın, qəlbimizin və onun sözünü deyən dilimizin öhdəsinə düşür. Odur ki, Ruslanın müqəddəs məzarını ziyarət edib, ruhuna dualar oxuyaraq söyləyirik ki, Allah sənə rəhmət edir.